Hər il iyunun 25-i dünyada Beynəlxalq Dənizçilər Günü kimi qeyd olunur. Artıq 9 ildir ki, Azərbaycanda da dəniz nəqliyyatı işçiləri öz peşə bayramlarını rəsmi səviyyədə qeyd edir. Prezident İlham Əliyevin 2014-cü il 19 iyun tarixli sərəncamı ilə Dənizçi Günü peşə bayramı təsis olub. Dənizçilərin özəl günündə əməkdaşlarımız Suraxanı Gəmi Muzeyindən maraqlı reportaj hazırlayıb, izləyək. 25 iyun dənizçilərin peşə bayramı günü kimi qeyd olunur. Ömrünü bu şərəfli peşəyə həsr etmiş, iqtisadiyyatımızın inkişafında böyük rol olan dənizçilərimiz hər il olduğu kimi bu ildə bayramları böyük ruh yüksəkliyi ilə qeyd olunur. Bu günü qeyd etmək üçün Bırsla dənizçilərimiz və əhalimiz dünyada ilk tanker gəmi olan Suraxanı Gəmi Muzeyinə toplaşıb. Əşkələyim, coş dənizim, qanad açıb gəmimiz, gəmimiz, gəmimiz. Dalga bizim, tufa bizim, anamız bu dəniz, bu dəniz, göydə... Muzeydə dənizsiz təşkil edilən Açıq Qapı günündə ziyarətçilər dünyaca 3 məşhur dəniz mayakının modelləri. Ötən əsrin ortalarını səyahət edən gəminin, maşın şöbəsində çalışan heyətin gündəlik iş həyatı ilə tanış olurlar. Tanker muzey maraqlı eksponatlarla zəngindir. Başda atam Əhmədov İlqar olmaqla bütün dənizçiləri təbrik edirəm. Bu gəminin təmir tikintisində şəxsən iştirak etmiş biri kimi bu vəziyyətdə bu gəmini görmək çox xoşdur. Mən bura birinci dəfə gəlirmişəm və istəyərdim bu muzeyə hər gün gəlmək, həmişə gəlmək. Dənizçilərin qüdrəti, cəsarəti bizi həvəsləndirir. Demək, biz indi burada uşaqlar sizlə oynayırıq, tankerin doldurulmasına aid interaktiv oyun. 5 nəfər oynaya bilər eyni vaxtda. Hər il müxtəlif tədbirlər keçirilir. Bu il isə biz qərar gəldik ki, Suraxanı dünyanın ilk tanker muzeyi olan Suraxanı Gəmi Muzeyində açıq qapı günü elan edək. Şəhər sakinləri eyni zamanda paytaxtımızın qonaqları ekskursiyalarla yaxından tanış olmaq imkanı əldə ediblər. Muzeyə gələnləri kapitan və baş köməkçi qarşılayaraq onları heyət üzvləri və vəzifələri barədə məlumatlandırır. Muzeydə həmçinin ziyarətçilər 360 dərəcəli ekranla nümayiş olunan videoda baş verənlərin birbaşa iştirakçısına çevrilir. Aytəc Babayeva, Rahil Bəhluzadə, ATV Xəbər.